Azərbaycanın böyük şairi, satirik poeziyanın görkəmli nümayəndəsi Mirzə Ələkbər Sabirin doğum günü münasibətilə Azərbaycan Yazıçılar Birliyinin sədri Anar və bir qrup ədəbiyyat nümayəndəsi şairin heykəlini ziyarət etdilər. Tədbir iştirakçıları Sabirin əziz xatirəsini ehtiramla yad edərək heykəli önünə gül dəstələri düzdülər. Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar çıxışında qeyd etdi ki, Mirzə Ələkbər Sabir Azərbaycan ədəbiyyatının inkişafında müstəsna xidmətlər göstərmiş böyük sənətkardır. Bu anın tədbiri hər il şairin Şamaxıdakı məzarı önündə keçirilir və onun zəngin irsini yaşadılmasına xidmət edir. Böyük Sabirin doğum gününü burada onun Bakıdakı heykəlinin qarşısında keçiririk. Onu salamlayırıq. Hər il biz Şamaxıya girdik, bu il imkan olmadı. Amma Sabir harada olsaq biz Bakıda da qeyd edirik, Şamaxıda da, Səbirabadda da qeyd edirik. Həmişə bizim qəlbimizdədir, həmişə bizim xalqımızın qəlbindədir. Sabir köhnəlib, Sabirin vaxtı keçib deyənlər elə o sözü deyə çıxıb gedəcəklər, amma Sabir həmişə qalacaq. Mirzə Ələkbər Sabir, Tahirzadə, Hop, Azərbaycan ədəbiyyatının əbədi dəyərlərindən həmişə də belə qalacaq. Yazıçılar Birliyinin katibi Səlim Babulluoğlu Sabir özünün deyil, xalqın dərdini yazırdı söyləyərək böyük Sabirin şeirlərindən nümunələr səsləndirdi. 20-ci əsrdə xalqın dərdi ilə, problemi ilə can bir yaşayan, onu qədər can bir yaşayan ikinci şairimiz yoxdur. Oğul mənim də gəl, oxutmuram əl çəkin, eləməyim dəngəsər, oxutmuram əl çəkin. Və yaxud fərlə sən də özünü bir insanmısan, pulsuz kişi insanlığı asanmısan. Və yaxud pandost amandır, qoyma gəldi, kirdarı yamandır, qoyma gəldi. Şairəm çünki vəzifəm budur, əsər yazdım. Gördüyüm nikübədi, eyliyim ishar yazdım. Bütün bax bu şeirləri ilə xalq arasında, xalqın qərbində əbədi yer tutmuş böyük şairimizdir. Və təbii ki, bütün bax bu və başqa ölməz xalqın yaddaşına oxumuş misraları yazmış adam təəssüf ki, ömrünün sonunda aric qəmlər əlindən ürəyim şişmiş idi, zənn edirdim edəcəkdir ona çarə ciyərim. Bəxti mən husuna bax, mən bu təmənnadəykən başladı şişməyə, indi üzü qarə ciyərim deməli oldu. Amma şairlərin ömrü fiziki illərlə ölçülmür, Sabirin misraları qaldıqca və təəssüf ki, Sabirin personajları bizim gündəlik həyatımızda olduqca, Azərbaycan dili durduqca biz Sabiri hörmətlə xatırlayacağıq. Yazıcı Elçin Hüseynbəyli çıxışında qeyd etdi ki, Sabirin şeirləri ilə böyümüşəm. O şeirlər bir çoxları kimi mənim də ədəbiyyata gəlməyimdə böyük rol oynayıb. Bütün Azərbaycan xalqı ona minnətdardır ki, bizim böyük maarifçilərimizdən, böyük poeziya ustadlarından biri olub, mütəfəkkir olub, düşüncə sahibi olub, o düşüncəsini də poeziyaya gətirib. Mən elə bilirəm ki, nə qədər Azərbaycan ədəbiyyatı, dünya ədəbiyyatı durur, nə qədər ki, poeziyanın qədrini, insanlığın qədrini, böyüklüyün qədrini insanlar durur, böyük Sabir də yaşayacaq. Azərbaycan Yazıçılar Birliyi Bədii Tərcümə və Ədəbi Əlaqələr Mərkəzinin sədri Əsəd Cahangir isə təəssüflə bildirdi ki, Sabirin sağlığında şeir kitabı nəşr edilməyib. Onun əsərləri ölümündən sonra 1912-ci ildə işıq üzü görüb. Onu Abbas Səhət 12-ci ildə ölümündən sonra yığıbdır, onun şeirlərini çap elətdiribdir. Məhəmməd Əleyhissalamın da sağlığında Quran kitab kimi tərtib olunmamışdı. Bu müqayisəni ona görə aparıram ki, Sabir Azərbaycan satirik şeirinin peyğəmbəri idi. Və xoşbəxt o şairdir ki, o özü şeirlərini yaşatmır, şeirləri onu yaşadır. Sabir hətta sağlığında kitab çıxarmasa belə, ölümündən sonra onun kitabı nəşr olundu. Onun üstündən artıq 110 ildən də çox keçib, ilk kitabının nəşrindən o şeirlər onu yaşadır. Şairlər Damət Salmanoğlu, Vəli Qaraçaylı, Şəfəq Sahibli və digərləri Mirzə Ələkbər Sabirin Azərbaycan ədəbiyyatına, maarifçilik ideyalarının yayılmasına və milli ictimai fikrin formalaşmasına verdiyi mühüm töhfələrdən söz açdılar.
Yazıcı pedaqoq Mətanətulu Şirvanlı şagirdlərinə Sabir yaradıcılığını sevməyi və öyrənməyi aşıladığını söyləyərək Sabir yaradıcılığından nümunələr səsləndirdi. Ta gəlirik biz də biraz anlayaq, məclis ürfanda vurur, təkcə bir. Ya deyirik, işləri səhmanlayaq, məclis əyyanda vurur, təkcə bir. Andıra qalmış nə yaman səslənir, söz deməyə vermir aman səslənir, ox atılır, sanki kaman səslənir, məclis əyyanda vurur, təkcə bir. Və təkcə bir deyən Sabir, satirik dili ilə, yumor dili ilə bu gündə ürəklər fəthidir. Mərasim Mirzə Ələkbər Sabirin doğum gününə həsr olunmuş ehtiram tədbiri kimi başa çatdı.